Ekologiyadan, təbiətdən, eko qəhrəmanlardan hər birinizi salamlayırıq, hörmətli tamaşaçılar. Naxçıvan Televiziyasının yeni layihəsindən olan Eko Qəhrəmanlar layihəsi bugündən etibarən televiziyamızda yayımlanacaqdır və mənim yanımda eko qəhrəmanları görürsünüz. Birazdan onları təqdim edəcəyik, amma indi ekoloji problemlərdən və COP29-dan qısa bir video çarxı izləyək. Tez-tez ətrafda bizə suallar verirlər ki, COP nədir? COP, Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi üzrə Çərçivə Konvensiyasının tərəflər konfransıdır. Bəs bu konferans harda və necə keçirilir? Konferansa rəhbərlik və ev sahibliyi Birləşmiş Millətlər Təşkilatının 5 regional qrupunu təmsil edən 198 ölkənin səs verməsi ilə seçilir. Xatırladaq ki, ilk tərəflər konferansı 1995-ci ildə Almaniyanın paytaxtı Berlində, sonuncu ötən il Dubayda keçirilib. Bu il isə Azərbaycanda həyata keçiriləcək. Azərbaycan Şərqi Avropa ölkələrinin yeşil dəstəyi ilə tərəflər konferansının 29-cu sessiyasına ev sahibliyi edəcək. Bu konferans iqlim fəaliyyətini sürətləndirmək və Paris sazişinin məqsədlərinə nail olmaq üçün tarixi görüş hesab olunur. Bəs COP-un məqsədləri nədir? İqlim dəyişikliyi ilə mübarizə aparmaq və beynəlxalq tədbirlər görmək üçün ölkələri bir araya gətirməklə qlobal istiləşmə tempini səngitmək, qlobal istiləşməyə məruz qalan ərazilərin adaptasiyasına dəstək olmaq və 2050-ci ilə qədər sıfır emisiyasına nail olmaqdır. Son olaraq bildirək ki, Azərbaycanın COP29-a, Braziliyanın COP30-a ev sahibliyi etməsi böyük əhəmiyyət kəsb edir. COP Braziliya və Birləşmiş Ərəb Əmirlikləri qlobal istiləşməni 1,5 dərəcədə saxlamaq üçün birgə fəaliyyət göstərəcək. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, Eko Qəhrəmanlar layihəsində ekoloji problemlərə gənclər öz töhfələrini verəcək simvollar hazırlayacaq və təbiətə ən çox zərər verən materiallardan istifadə olunacaq. Eyni zamanda gənclərimiz ekologiyanın qəhrəmanı olacaq. Bir tərəfimdə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin könüllülərindən ibarət Eko Zero komandası, bir tərəfimdə isə Asan Xidmət Mərkəzinin könüllülərindən ibarət Eko Era komandası var. İstəyirəm ki, onlar özlərini, adlarını təqdim etsinlər, daha sonra davam edək. Mən Rəhman Həsənov. Röya Məmmədova. Cavad Bayramlı. Sevci Fərzəliyeva. İndi isə Eko Era komandası ilə tanış olaq. Mən Məmmədov Muxtar. Mən Ələsgərova Leyla. Mən Bəhriyə Hüseynli. Mən Musazadə Xəyyam. Komandalarımıza təşəkkür edirik. Hörmətli tamaşaçılar, bayaq qeyd etdiyim kimi bu proqramımızda gənclərimiz ekoloji problemlərə öz töhfələrini vermək üçün ekologiyaya ən çox zərər verən materiallardan istifadə etməklə simvollar hazırlayacaqlar. Bu dəfəki buraxılışımızda isə plastik şüşələrdən istifadə etməklə həmin simvolları hazırlayacaqlar və həmin simvollar hazırlandıqdan sonra əlbəttə ki komandalarımızın təqdimatı olacaq. Həmin təqdimatdan sonra isə qalib komanda müəyyənləşəcək və həmin qalib komandanın müəyyənləşməsində bizim yanımızda olan münsiflər iştirak eləyəcək ki, Asan Xidmət Mərkəzindən olan münsifimiz və Ekologiya və Təbii Sərvətlər Nazirliyindən olan münsiflərimiz var. Buyurun. Mən Naxçıvan Regional Asan Xidmət Mərkəzinin əməkdaşı İnci Qüliyeva, hər iki komandanın üzvlərinə uğurlar arzulayıram. Təşəkkür edirik. Mən Salih Həsənov, Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı, hər iki komandaya uğurlar arzulayıram. Təşəkkür edirik və hörmətli tamaşaçılar, indi isə biz artıq keçid alacağıq komandalarımızın iş prosesinə. Sizə təşəkkür edirik hörmətli münsiflər və veriliş sonunda qaliblərin elan olunmasında sizi yenidən verilişimizə görəcəyik. Hörmətli tamaşaçılarımız, Eko Qəhrəmanlar layihəsinə, xüsusi dəstəyinə və sponsorluğuna görə Sirab Mineral Sularına öz təşəkkürümüzü bildiririk. Eyni zamanda verilişimizə xüsusi dəstəyinə görə Aliya Kitab Evinə də buradan öz təşəkkürlərimizi bildiririk. Azərbaycanın təbiətindən, Naxçıvanın torpağından 70 ildir süzülərək gələn təbii suyun sirri Sirab. Hər damlasında Bir
Bir tərəfimdə Eko Zero, bir tərəfimdə Eko Aero komandaları var və onlar bir-biri ilə ekoloji problemlərə necə öz töhfələrini verərək hazırladıqları simvollarla mübarizə aparacaqlar. İndi isə görək komandalarımız mübarizə aparmağa hazırdılar. Hazırıq! Bəs Eko Aero komandası hazırdır? Hazırıq! Elə isə gənclər, başladıq! Gənclər necə gedir? Əla. Çox mükəmməl. Çox mükəmməl. Mükəmməl. Aha, təxminən işinizin neçə faizini görmüşsünüz bəs? 35-40% gedib. Aha, təxminən 35-40% artıq görülüb. Bəli, bəli. Məncə maraqlı bir iş olacaq, çünki maraqlı bir şeylər görürəm burada. Bəli, bəli. Uğurlar arzulayıram. Çox sağ olun. Sizdə necə gedir gənclər? Çox maraqlı görüntüsü var hələ ki. Hə, çalışırıq ki, daha yaxşısını əldə eləyək. Aha. Hə. İşinizin təxminən neçə faizini görmüsünüz? Təqribən 35% gedib. A, digər komanda ilə eyni demək olar ki. Yaxşı, yapışdırsın yerinə. Aha. Oradan. Üzərində və digərində. Digəri hanı? Sürətli komanda işi gedir. Burada deyil. Gənclər deyəsən, yavaş-yavaş yekunlaşır. Əllərin və
Sizə bir məlumatım var. Son 5 dəqiqəniz qaldı. Son 5 dəqiqə ərzində artıq vaxtınız bitir və bitirməlisiniz. Buyurun, davam edin. Son 2 dəqiqəmiz qaldı. Gənclər, 2 dəqiqə ərzində yekunlaşdırın. Digər komandamız Eko Zero komandası isə artıq bitirib. Gənclər, maraqlı bir görüntü var hal-hazırda. Eyni zamanda burada da görüntülər maraqlıdır və sizdə daha böyükdür göstəriş olaraq. Necə getdi hazırlıqlar? İstəyirəm ki, bu barədə qısaca mənim. Hazırlıqlar yaxşı getdi. Düzdür, biraz komanda işində biraz tələsmək ola bilər vaxt probleminə görə. Lakin hazırladığımız bu bir şeyin daha yaxşı simvol olduğunu düşünürük biz komanda üzvləri olaraq. Və təbii ki, inanırıq. Sizin necə təəssüratlarınız? Təəssüratlarımız çox yaxşıdır. Ümid varıq ki, qalib olacaq. Məncə, rəqib komandadan daha yaxşı şey hazırladığımızı düşünürəm. Çünki belə deyim, həm təqdimatımız da daha yaxşı olacaq onlardan. Ümid varam ki, qalib olacaq. Əlasız. Və digər komandamızı yekunlaşdırırsınız artıq. Son bir dəqiqə. Son bir dəqiqə, son toxunuşlar olsun və yekunlaşdıraq. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, simvollar bitdikdən sonra ekoloji suallarda keçid alacaq. 5 sual rubrikamıza keçid alacaq ki, ekologiyaya aid olan 5 sualı komandalarımız arasında səsləndirəcəyik və ən çox cavab verən komanda əlbəttə ki, bunun da qalib komanda olmasına təsir edəcək. Gənclər, 10 saniyəmiz var. Bərabər sayaq mı digər komandanın vaxtını? Gənclər, 10 saniyəmiz var son. 10 9 8 7 6 5 4 3 2 1 və yekunlaşdı. Artıq bitdi vaxtımız və biz artıq toxunmuruq. Muxtar, toxunmuruq artıq. Toxunma olmasın sizdə, zəhmət olmasa toxunmayın və biz 5 sual rubrikamıza keçid alırıq. Ardındansa komandalar öz simvollarını təqdim edəcək, görək nə yaradıblar. Məncə hər iki komanda kreativ bir ideya ortaya qoyub və yaxşı bir mübarizə gedəcək burada, buna inanıram. Və biz 5 sual rubrikasına keçid alırıq. İlk sualımız səslənir. Azərbaycanda bu il keçirilən COP29 tədbiri hansı ayın neçəsidir? Eko Zero komandası. Deməli, noyabr ayının 12-sindən etibarən başlanılacaq və noyabr ayının 22-sinə qədər. Cavab doğrudur. İkinci sualdayıq. Eko Era və Eko Zero komandaları. Sualımız belədir. Ekologiya sözü hansı mənşəlidir? Ekologiya sözünün mənşəyi hansı dildəndir? Belə deyək. Eko Era komandası. Latın mənşəlidir. Təəssüf ki. Variant var? Yunan mənşəli. Doğrudur. Eko Zero 2, Eko Era 0. Üçüncü sualdayıq. Ekologiyanın əsas funksional vahidi adlanır. Variantlar səsləndirəcəm. Ekosistem, ekotop, biosenoz, biosfer, populyasiya. Ekologiyanın əsas funksional vahidi adlanır. Eko Zero komandası. Ekosistem. Doğrudur. Və qeyd edeyim ki, komandamız ekologiya könüllüləri komandasıdır və əslində ekologiya ilə bu qədər yaxın olmaqlarında bir səbəb də bu ola bilər. Dördüncü sualımıza keçid alırıq.
Dördüncü sualımızdayıq. Sualımız belədir. Azərbaycanda neçə dövlət təbiət qorğu hal-hazırda fəaliyyət göstərir? Variantları səsləndirirəm. 20, 15, 17, 18 və 11. Azərbaycanda neçə dövlət təbiət qorğu hal-hazırda fəaliyyət göstərir? Digər Ekozero komandası öncə qaldırmışdı. Buyurun. 11 dövlət təbiət qorğu var. Təəssüf ki. Digər komanda versiya var. 15. Doğrudur. Sonuncu sualdayıq. 5 sual rubrikamızın sonuna gəldi gənclər. Nəzərinizə çatdırım ki, 3 suala Eko Zero komandası doğru cavab verdi, 1 suala isə Eko Era komandası. Sonuncu sualdır. Azərbaycanın ilk yaranan qoruğu hansıdır? Variantları səsləndirirəm. Hirkan, Göygöl, Qızılağac, Zaqatala, Körçay. Buyurun. Hirkan Milli Dövlət Qoruğu. Təəssüf ki. Qızılağac. Xeyr. Heç bir komanda doğru tapmadı və Göygöl qoruğudur. Sonuncu isə ekologiya ilə bağlı olan belə bir sualımızdır. Cəmiyyətin tələbatı nöqtəyi nəzərdən təbiət hansı qruplara bölünür? Cəmiyyətin tələbatı nöqtəyi nəzərindən təbiət hansı qruplara bölünür? Təbii resurslar, təbii şəraitə aid olanlar, maddi istehsalda biləvasitə iştirak edən, hamısı qeyri-maddi xidmətdə biləvasitə iştirak edən. Eko Era komandası. Burada hamısı düzgündür, yoxsa yox? Doğrudur. Təbrik edirik. 3-2 hesabı ilə 5 sual rubrikamızı bağlayırıq və qeyd eləmək istəyirəm ki, bu rubrikamız simvolların təqdimatına təsir eləyəcək və həmin o kiçik əgər fərq varsa, həmin 5 sualda qalib gələn komanda öz fərqini həmin hesabla bağlayacaq. İndi isə təqdimata keçid alırıq. Münsiflərimizi dəvət eləyək səhnəmizə və təqdimatlar başlayacaq. Və artıq təqdimatdayıq hal-hazırda. Qeyd edeyim ki, Eko qəhrəmanlarda həmin gənclərimiz təbiətin qəhrəmanı, yəni ekologiyanın qəhrəmanı olacaqlar və öz töhfələrini bu yolla verəcəklər. Əlavə olaraq qeyd edeyim ki, hörmətli tamaşaçılar, Eko qəhrəmanlar verilişi Sirab Mineral Sularının sponsorluğu ilə yayımlanır və buradan xüsusi təşəkkürlərimizi bildiririk. Keçirik təqdimatlara. Hər komandanın bir təqdimatçısı olacaq və hər təqdimatçıya 2 dəqiqə vaxt verəcək. 2 dəqiqə ərzində biz həmin təqdimatları dinləyəcəyik. Eko Era komandası, sizin təqdimatçınız? Mən Məmmədov Muxtar, Eko Era komandasının təqdimatçısıyam. İndi isə Eko Zero komandasından kimdir təqdimatçı? Mən Sevgi Fərzəliyeva, Eko Zero komandasının təqdimatçısıyam. Əla. Və biz başlayırıq təqdimata. Və mən istəyirəm ki, 5 sual rubrikasında qalib olan komanda təqdimata öncə başlasın. Yəni, birinci olaraq Eko Zero komandası. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin könüllərindən ibarət olan komanda öz simvollarını, prototiplərini təqdim edəcəklər. Buyurun. Deməli, bizim layihəmizin adı elə qurumuş ağac layihəsidir. Yəni, göründüyü kimi ağacdan da quruyub, yarpaqları yoxdur və günümüzdə bir çox ekoloji problemlər vardır və ekoloji problemlərlə mübarizənin nə qədər vacib olduğunu bir daha, yəni bu layihə özünü sübut edir. Çünki günümüzdəki ekoloji problemlər yalnız bizə deyil, bizim dünyanın paylaşdığımız insanlara da, insanlarla və bitkilərə də təsir eləyir və bitkilərdə bizim oksigen mənbəyimiz olan əsas növ ağaclardır. Yəni, biz öz layihəmizdə onu əksləndirməyə çalışmışıq ki, yəni görünüşündə gördüyünüz kimi qurum, artıq heç bir yarpaq olmayan, yəni kifayət qədər bir neçə ildən sonra artıq dünyaya heç bir yararı olmayan bir ağac yaranacaqdır. Yəni biz qlobal problemlərlə mübarizəni daha çox inkişaf elətdirməsək, əgər bu cür bir ağaclara, bu cür bir təbiətlə rastlaşacağıq. Yəni çox yaxın gələcəkdə artıq özünü göstərir ki, təbii ekoloji problemlər bizim gələcəkdə bu cür bir dünyada yaşamağımıza səbəb olacaqdır. Daha sonra layihəmizin ikinci bir hissəsi olaraq biz geri dönüşüm simvolunu çəkmişik orada. Yəni yaratdığımız materialdan butulkalardan istifadə edərək həmin bu simvoldan, yəni bu gələcəkdəki bu tullantılardan bu şəkildə, yəni yararlı bir halda istifadə eləməliyik. Yəni bunları tullantı kimi ətrafda olmağı bizi gələcəkdə bu cür bir mənzərə ilə qarşılayacaqdır. Təqdimat bitdi və sizin çox az bir zamanınız qalmışdı.
Təşəkkür edirik. Uğurlu təqdimat idi. Və digər komandamız Eko Era komandası öz təqdimatlarını eləyəcək. Sizin də 2 dəqiqə vaxtınız var. Deməli, bizim layihəmiz nədən ibarətdir? Bizim layihəmizin ümumi başlıca Eko Plus adlanır. Eko Plus nədir? Günümüzdə ən aktual problemlərindən biri də su satışmamazlığıdır və biz su satışmamazlığını aradan qaldırmaq üçün bir çox sistem qurmuşuq burada. Əlavə olaraq alternativ enerji mənbələrinə üstünlük vermişik. Bunlardan biri külək enerjisidir, ikincisi isə günəş enerjisidir. Bunlar nəyini? Külək enerjisi və günəş enerjisi enerjini alaraq kondensatora yığır və kondensatora yığdıqdan sonra burada gördüyünüz kimi burada yağış suyu ilə bu qidalanır və qidalandıqdan sonra avtomatik olaraq bu bitkiləri suvarır və suvarılan bitkilərin su itkisi yenidən qarşısına alınması üçün arxada quraşdırılmış depoda sular yığılır və sular yığıldıqdan sonra yenidən dövr olunaraq, sirkulyasiya olunaraq yenidən bitkiyə su verir. Əlavə olaraq bunu da deyə bilərik ki, burada həm torpaq münbitliyi qorunur, həm də ki, su sərfiyyatına daha çox önəm verilir. Və yığılan enerjidən də isə biz burada su sisteminin motorlarını çalışdırırıq. Həm də ehtiyacları qarşılayırıq. Bu həm ekologiyanı qoruyur, həm də ki, xəstləri azaldır. Təşəkkür edirik və uğurlu təqdimat idi bu da. Buna görə sizi alqışlayırıq. İndi isə əsas məsələyə gəldik. Qaliblərin elan olunmasına. Və görək, bugün hansı komanda? Eko Zero yoxsa Eka Ero komandası bu kuboku göyə qaldıracaq və biz təbiətin qəhrəmanıyıq deyəcək. Əlbəttə ki, bunun üçün bir az fasilədən sonra münsiflərimizlə müzakirədən sonra bunu elan edəcək, qalib komandalara hədiyəmiz olacaq. Müsiflərimizlə müzakirələrimizə apardıq. Artıq qalib komanda bəllidir. Amma komandanı elan etməzdən əvvəl istəyirik ki, müsiflərinin fikirlərini alaq, görək, seçdikləri komandaları nə üçün seçdilər. Buyurun, İnci xanım. Fikrimcə, hər iki komanda qısa müddət ərzində əzmlə, səylə öz bacarıqlarını ortaya qoydular. Amma mənim seçdiyim komanda istəyir kreativlik cəhətdən, ideya cəhətdən, mövzu mahiyyəti itibarı ilə daha məqsədə uyğun olduğuna görə həmin komandanı seçdim. Əla və Salih bəy, siz öz seçdiniz komandanı, niyə seçdiniz sualını cavablandırın, buyurun. Mən əvvəlcə sizin bu layihə ilə bağlı danışmaq istəyirəm. Dolantıların düzgün idarə edilməsi məqsədi ilə keçirdiyiniz bu layihə çox məncə uğurlu bir layihə olacaq və əvvəlcədən uğurlar arzuluyuram. Mən seçdiyim komandaya gəldikdə isə komandaların hər ikisi əlişləri məncə yaxşı idi. Ancaq konsepsiya baxımından, kreativlik baxımından məncə mən seçdiyim komanda daha yaxşı əlişi sərgilədi. Təşəkkür edirik və artıq qalib komandanın elan olunması və bu kubokun göyə qaldırılması mərasimidir. Qalib komanda ekologiyaya öz tövbəsini verib, ekologiyanın qəhrəmanı olaraq günümüzün ən aktual problemi olan ekoloji problemlərə qarşı çalışaraq əzmlə qısa vaxtda yaxşı bir prototip ortaya qoydu. Və bu prototip mən düşünürəm ki, daha da inkişaf etdirilə bilər və daha da gələcək üçün səmərəli istifadə oluna bilər. Qalibi açıqlayırıq. Qalib iki komandadan biridir. Eko Zero yoxsa Eko Era? Hansıdır? Açıqlayaq mı? Necədir, həyəcan var? Məncə burada məğlub yoxdur, çünki hər iki komanda ekologiya öz tövbəsinə verir. Qalib komandanı açıqlayıram. Qalib komanda bu kuboku qaldırır. Qalib komanda asan xidmət könüllərindən ibarət Eko Era komandasıdır.
Təbrik edirik. Sizə uğurlar arzuluyuruq. Bərabər qaldıra bilərsiniz. Və mən düşünürəm ki, siz də məğlub deyilsiniz. Çünki öz töhfənizi təbiətə verirsiniz və təbiətə verdiyimiz hər bir şey bizə çoxluca geri qayıdır. Və sizin hədiyələriniz olacaqdır. Bizim dəyərli sponsorumuz Sirab Mineral Suları sizin üçün hədiyələr göndərib, onları da təqdim edəcəyik. Təşəkkür edirik İnci xanım və Salih bəy iştirakınız üçün, zəhmətiniz üçün və bizim sponsorumuzdan sizə də hədiyə var. Sizi də unutmadıq və bu hədiyələr qəbul etməyinizi xahiş edirik. Buyurun. Təşəkkür edirik bir daha gəldiyiniz üçün. Minnətdarıq. Buyurun. Siz bəlkə edin. Əlbəttə ki, qalib komandaya mükafatımız olacaq, amma digər komandamızı da unutmadıq. Sponsorumuz onlara da hədiyələr göndərdi. Əvvəlcə onları təltif edək, daha sonra digər komandaya da hədiyələrimizi verəcək, eyni zamanda təşəkkür namələrimiz də olacaqdır. Buyurun. Bir daha təbrik edirəm. Qalib komandamızın hədiyələrini təqdim edək. Sağ olun. Sağ olun. Və sonda isə bizim təşəkkür namələrimiz olacaq verilişimizdə iştirakçılarına görə. Başlayaq yenə Eko Zero komandasından. Sevgi xanım, sizi bir daha təbrik edirik təbiətə verdiyiniz töhfə üçün. Minnətdarıq. Cavad Bayramlı, buyurun. Təşəkkürlər, sağ olun. Röya Məmmədova, buyurun. Və Rəhman Həsənov, təşəkkür edirik iştirakınız üçün. Və qalib komandamızı bir daha təbrik edirik, onlara da təşəkkür namələri təqdim eləyək. Leylə Ələskərova, buyurun. Xəyyam, Bəhriyə və qalib komandanın təqdim açısı Muxtar Məmmədov. Təbrik edirik. Bununla da verilişimiz başa çatdı, hörmətli tamaşaçılar. Naxçıvan Televiziyasının yeni layihəsi olan Eko Qəhrəmanlar layihəsi, ekologiyanın qəhrəmanları bu dəfə sizin üçün plastik şüşələrdən prototiplər hazırladı və indi isə növbəti dəfə bizi izləməyə davam edin. Çünki yenidən gənclərimizlə ekologiyanın qəhrəmanı olmağa çalışacaq və ekologiyaya öz töhfəmizi verəcəyik. Yenidən görüşmək ümidi ilə deyirəm, hər birinizə təşəkkür edirik izlədiyiniz üçün. Salamat qalın.